Ay yaraşıqlı qışın. Ay yaraşıqlı qışın, necəsən, necə yaşın var? Sağ ol bacım. Can. Bacım deyirəm bəlkə... Anam bacım qız gəlin. Hələ ağızız gəlin, mənim var. Deyirəm bəlkə sabah bilən kofi içək, nə deyirsən? İçək də içək, ay qışıya. İstəyirsən ilk görüşümüzə kofi ilə Adem. Adem, ne kadar maaş alırsan? 600 ile sen kofi içsen sen, gir git buradan. Dayım da olsun. Dayın özü sen zaten. Memnunum, yaz orada. Varlı kışı. Sen kadın alım. 211 nane de sizin de. Sadece sen de sarı çişmişsin ha.